Mən 5 ildir bu xəstəliyi, əziyyətini çəkirəm. 5 ildir İranda da müalicə olundum. Hacı Babahar 33 yaşında bizə müraciət edib 2014-cü ildə ilk dəfə mən Bahar xanımın anası ilə görüşdüm və ağlaya-ağlaya müraciət elədi ki, artıq demək olar ki, qızımın son günlərini yaşayır. Xəstə çox ağır vəziyyətdədir, yemək yemir, iştah yoxdur, yataqdan çıxmır. Xəstə hətta kiçik bir nəsə iş görmək istəyirsə, yataqdan durmaq istəyirsə, yalnız ailəsinin, ailə üzvlərinin köməyi ilə bunu eləyə bilir. Xəstə çox ağırdır. Bəs bir şey də vurguladı, hıçqıra-hıçqıra ki, bütün qohumlar artıq Baharla vidalaşmağa gəlirlər. Mən də sadəcə ona başa saldım ki, əlbəttə ki, şəfanı verən Allahdır. Birinci gərək xəstəmizi görək və Allahın köməyi ilə biz əlimizdən gələni eləyə bilərik. Xəstəni ilk müayinə edəndə aşkar olundu ki, artıq xəstədə ciroz əlamətləri var və bu ciroz əlamətləri birdən yaranır xəstələrdə. Buna müxtəlif vaxtlar, illər lazımdır. Və bu xəstə hepatit B daşıyıcı diaqnozu ilə, B virusu daşıyıcı diaqnozu ilə bir çox klinikalara və bir çox həkimlərə müraciət etmişdi və heç kəs hepatit D-ni aşkarlamağı düşünməmişdi və həmin dəqiqə biz, yəni prosesin ağırlığını görərək, qaraciyərdə gedən bu sirotik əlamətləri görərək hepatit D-dən şübhələndik və həmin xəstə B plus D xəstələrimizdəndir. Həm hepatit B-si var, həm də D-si var qanda. Deməli, bu xəstəyə biz adiyyəti üzrə birinci qaraciyərin müalicəsi, mədə bağırsağın müalicəsini etdik. Əsas birinci məqsədimiz o idi ki, xəstə qidalanmasını düzgün etməli idi. Xəstə əgər normal düzgün qidalana bilirsə, deməli, o xəstənin immun sistemində də dəyişikliklər baş verəcək və xəstədə ümidlərimiz daha da artacaq. Çox bir keçməkeşli biz müalicə keçdik, həm xəstənin hemoqlobini get-gedə düşürdü, 6 hemoqlobinlə bizə müraciət eləmişdi, dəfələrlə qan köçürülməsi oldu xəstəyə və bütün bu belə deyək, ağır proseduranı keçəndən sonra bir il yarım artıq çox ağır bir terapiyadan sonra artıq xəstəmiz özünə gəlməyə başladı. Əlbəttə ki, burada eyni zamanda ailənin də çox böyük rolu var. Çünki belə xəstələrdə qida rejimi, qida rasionu çox önəmlidir. Bütün sirotik xəstələrdə qida rejimi çox əhəmiyyətlidir. Deməli, bu xəstəmizin diaqnozu qaraciyər, xroniki hepatit B plus D virusu, miks infeksiya deyirik, qaraciyər cirozu və eroziv qastropatiya. Və bu xəstəyə də hal-hazırda xəstənin vəziyyəti stabildir, xəstə özünü çox gözəl hiss edir, bütün qan analizləri normasındadır, hepatit D virusu nəzarətdədir, hal-hazırda D virusu çox aşağı titrlərdədir, hər hazırda interferon müalicəsi məsləhət görülmür və yalnız qaraciyərə ümumi müalicə aparılır, dərmansız qalmır xəstəmiz, eyni zamanda dietasını da gözləyir. Allahdan Bahar xanımımıza da şəfalar diləyirik. Şəfa tapmışam, mən gələndə çox ağır vəziyyətdə gəlmişdim. İndi həm bundakı ayaqdayım, gəzirəm, özümü idarə edirəm. Bu da göydə Allah, yerdəki bu xanımın sayəsində.